Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Siyasi partiya rəhbərlərinin, politoloq və siyasi şərhçilərin Şuşaya səfəri təşkil olunub. Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkədə reallaşan siyasi diyaloq çərçivəsində təşkil olunan bu cür səfərlər siyasətçilər arasında sağlam əməkdaşlıq münasibətlərinin formalaşması, eləcə də dayanıqlı diyaloq ənənələrinin dərinləşməsinə xidmət edir. Səfərdə ölkəmizdə fəaliyyət göstərən 43 siyasi partiyanın 55 nümayəndəsi ilə yanaşı tanınmış politoloq və siyasi şərhçilər də iştirak edə bilər. Davam edirik. Koronavirus əleyhinə xatırlatma və ya qüvvətləndirmə dozası. İki doza vaksin vurduran şəxslərdə bir neçə aydan sonra peyvəndin təsir etmə gücü aşağı düşə bilər. Bu baxımdan əlavə, üçüncü doza vaksinin vurulması tövsiyə olunur. Amma baxır kimi. İmmuniteti gücləndirmək və peyvəndin effektivliyini artırmaq. Bu, booster dozanın tətbiqi ilə mümkündür. İlkin mərhələdə risk qrupuna daxil olan tibbi işçiləri, yaşı 50-dən yuxarı şəxslər və xroniki xəstəliyi olanlara vurulur gücləndirici doza. Yanvar-fevral ayında vaksinasiya olunanların artıq o müddətlər xeyləm keçmişdir. Peyvəndlər 6-8 aydan sonra onların effektivliyində azalmalar baş verir. Dünya təcrübə təbii ki nəzərə alaraq 6 ay tamamında yenidən bir xatırlatma dozası və ya booster dozası, yəni gücləndirmə dozası vurulsun. Vurulan hər iki vaksin müəyyən müddət sonra təsirini itirdiyindən koronavirusun yeni ştamlarından qorumaya bilər. Bu zaman isə booster dozanın tətbiqi vacibdir. Üçüncü doza ilk vaksinlərin tərkibi ilə eynidir, yəni dəyişdirilmiş bir formul deyil. Eyni istifadə etdiyimiz vaksinlərdir. Burada say etibarilə üçüncü doza biz deyirik. Bunun əhəmiyyəti ondan ibarət olacaq ki, azalmış immunitetimizi yenidən gücləndirəcək, yenidən xəstəliyə qarşı qorumamızı bərpa edəcək. Tədqiqatlara görə isə booster doza almış şəxslərdə yoluxmadan qorunma 11, ağırlaşmadan qorunma isə 19 dəfə artır. Ülviyə Kamran, Rüfət Əliyev, İTV Xəbər. Amerika Birləşmiş Ştatlarında Ağ Evin qarşısında etiraz aksiyası keçirilib. Etirazçılar Biden administrasiyasından immiqrasiya islahatı tələb ediblər. Onlar Biden rəhbərliyindən vədini yerinə yetirməyi və ölkədə yaşayan sənədsiz mühacirlərə vətəndaşlıq əldə etmək üçün qanunda dəyişiklik etməyi tələb ediblər. Afinada məktəb müəllimləri ilə polis arasında toqquşma baş verib. Belə ki, təhsil nazirinin planlaşdırılan tətillərin ləğv edilməsi tələbi ilə məhkəməyə müraciət etməsi müəllimlərin etirazına səbəb olub. İbtidai Müəllimlər Federasiyası bu qanunun dağıdıcı nəticələrə səbəb olacağını bildirib. Oktyabrın 11-də isə 24 saatlıq iş tətili planlaşdırılır. Çinin Şanxi əyalətində oktyabrın əvvəlindən yağan güclü yağışlar nəticəsində daşqınlar baş verib. Dronla çəkilən görüntülərə əsasən demək olar ki, Şanxi əyalətindəki Fenhe çayı 40 ilin ən böyük daşqını ilə qarşı-qarşıyadır. Hadisə ilə bağlı insanların təxliyəsinə başlanılıb. Və sonda, 2021-ci il üçün ədəbiyyat üzrə Nobel mükafatına İngiltərədə yaşayan Tanzaniyalı yazıçı Abdulrazak Gürhan layiq görülür. O, müstəmləkəçiliyin nəticələrinə və mədəniyyətlər arası və qitələr arasındakı uçurumda bir qaçqının taliyinə yanaşmada barışmaz və şəfqətli mövqeyinə görə bu mükafata layiq görülüb. Qeyd edək ki, Abdulrazak Gürhan Cənnət və Fərarili adlı romanları ilə də tanınır. Belə, bu saatda bu qədər, növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.